Biz hətta deyək ki, hökumətin rəsmən elan elədiyi, tanıdığı o bahalaşma faizini demək ki, nəzərə alıb, onu əmək haqları ilə müqayisə eləsək, o zaman məlum olacaqdır ki, Azərbaycanda demək əhalinin həyat səviyyəsi kəskin şəkildə pisləşir. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamı Emindir. Bugünkü qonağım isə iqtisadçı Nemət Əliyevdir. Nemət bəy, xoş gördük sizi. Çox sağ olun. Nemət bəy, bilirsiniz ki, ilin əvvəlindən gəh kommunal xidmətlərin qiymətləri qaldırılır, gəh qazın, elektrik enerjisinin, gəh benzinin, dizel yanacağının qiymətləri qaldırılır. Əhalinin aldığı maaş, pensiya müqabilində bu qiymətlərin qaldırılması doğrudur mu? Demək ki, yaxşı sualdır. Günün tələbinə uyğun şəkildə verilən sualdır. Doğrudan da bu ilin lap əvvəlindən Azərbaycanda enerji daşıyıcılarının, kommunal xidmətlərin, eləcə də benzinin, suyun, kanalizasiya xidmətlərinin demək ki, qiymətlərində hökumət tərəfdən çox ciddi artımlar həyata keçirilib və gözlənildiyi kimi də həmin bu qiymət artımları da demək ərzaq və qeyri-ərzaq mallarının çox kəskin şəkildə bahalaşmasında özünü bir üzərində. Niyə kəskin şəkildə bahalaşma deyirik biz buna? Ona görə ki, hökumətin ilin əvvəlindən həyata keçirdiyi bahalaşma siyasəti özünü çox böyük bahalaşma faizləri ilə ifadə edir. Təsəvvür edin ki, dizel yanacağının qiymətini ilin əvvəlində 33.3%, 92 benzinin qiymətini isə demək ki, 11% üzərində, soyuq suyun, kanalizasiya xidmət haqlarının qiymətlərində isə demək 2 dəfə bahalaşma haqqında qərar qəbul edib Azərbaycan hökuməti. Və heç şübhəsiz ki, bu tətikləyici addım, hökumətin bu qərarı digər məhsulların da qiymətlərinə artırıcı təsir göstərir. Bax elə biz deyək ki, bir sıra demək ki, bizim Azərbaycanın öz qida rasionunda tez-tez müraciət elədiyi məhsulların o bahalaşma səviyyəsi haqqında Dövlət Statistika Komitəsinin apardığı qeydlər var. Mən istəyirəm ki, bunlar haqqında bir neçəsini belə xatırlatma edeyim. Misal üçün, ötən ilin avqust ayı ilə müqayisədə bu ilin avqust ayında demək ki, xiyarın qiymətində 81%-dən çox bahalaşma qeydə alınıb. Ağ kələmin qiyməti 76%, göy lobyanın qiyməti 56%, süfrə çoğuldurunun qiyməti demək 64%, göyərtinin qiymətində təxminən 16%-dən çox, pomidorun qiymətində 20%-dən çox demək bahalaşma qeydə aldıq. Amma tək bu deyil ki, misal üçün bizim qida rasionumuzda tez-tez müraciət elədiyimiz günəbaxan yağının qiymətində 45%, qarğıdalı yağının litrində demək ki, 36.5%, demək, şəkər tozunun qiymətində isə 31%-in üzərində demək bahalaşma qeydə alınır. Bax, fikir verirsiniz mi? Hələ demək ki, ilin əvvəlindən hökumətin bu bahalaşma istiqamətində qəbul elədiyi qərarlar, diqqət edin ki, digər ərzaq məhsullarının qiymətlərinə nə dərəcədə artırıcı təsir göstərir. Amma bu artırıcı təsir yalnız qida, ərzaq məhsulları ilə məhdudlaşmayıbdır. Bu qeyri-ərzaq məhsullarının da qiymətlərinə artırıcı təsir göstərir. Yeri gəlmişdən xatırlatma edeyim ki, mənim sadaladığım bu rəqəmlər demək ki, Dövlət Statistika Komitəsi tərəfindən qeydə alınmış rəsmi məlumatlar əsasında çıxarışlardır. Yəni, bu, deyək ki, hansısa bir şəxsin öz təşəbbüsü ilə apardığı müşahidələrin nəticəsi deyil. Bu bahalaşma faizləri isə onu göstərir ki, Azərbaycanda doğrudan da çox böyük bir bahalaşma yaşanıb. İndi siz təsəvvür edin ki, bu bahalaşma ölkə miqyasında 2 rəqəmli bir inflyasiya yaradır. Hərçənd ki, Azərbaycan hökuməti Dövlət Statistika Komitəsinin simasında bu bahalaşma faizini bir qayda olaraq gizlətməkdə maraqlıdırlar.
Biz hətta deyək ki, hökumətin rəsmən elan elədiyi, tanıdığı o bahalaşma faizini demək ki, nəzərə alıb, onu əmək haqları ilə müqayisə eləsək, o zaman məlum olacaqdır ki, Azərbaycanda demək əhalinin həyat səviyyəsi kəskin şəkildə pisləşir. Misal üçün, indi rəsmi açıqlamadır. Bu il sentyabr ayının, demək yanvar sentyabr dövrünə Dövlət Statistika Komitəsi rəsmi açıqlama yayıb ki, ölkə üzrə 5.2% demək inflyasiya qeydə alınır. Ancaq orta aylıq əmək haqqının artı tempi cəmi 2.2% olur. İndi siz təsəvvür edin, 5.5% ümumi demək ki, istehlak bazarında bahalaşma yaşanır. Orta aylıq əmək haqqının səviyyəsində isə 2.2% demək ki, artım var. Aradakı fərq isə demək ki, heç şübhəsiz ki, harca 3%-ə yaxın əhalinin alıcı qabiliyyətinin pisləşməsini göstərir. Amma mən sizə deyim ki, bu yalnız rəsmən elan olunmuş inflyasiya göstərici ilə müqayisə edəndə belədir. Real göstərici fərqlidir, yəni? Bəli, real göstərici tamam fərqlidir. Biz deyək ki, ümumi makroiqtisadi göstəricilər üzərində demək ki, dolayı hesablamalar aparmaqla müəyyən eləmişik ki, Azərbaycanda demək ki, ümumi bahalaşma səviyyəsi təxminən 15-16% üzərindədir. Və o bahalaşmanın yaradan yalnız hökumətin, deyək ki, o enerji daşıyıcılarının, kommunal xidmətlərin qiymətlərinin artırılması ilə bağlı qəbul elədiyi qərarlardan asılı deyil. Misal üçün, Azərbaycana idxal həyata keçirilir. Bizim daxili bazarlarda çəkisi yüksək olan idxal mallarının yanvar-sentyabr dövrünə bahalaşma səviyyəsi təxminən 22%-ə yaxındır. Heç şübhəsiz ki, o böyük çəkiyə malik olan xarici mallar Azərbaycan bazarlarına daxil olur və burada da demək ki, növbəti bir bahalaşma dalğası yaradır. Və bütün bunların hamısı bir yerdə ümumi istehlak bazarlarının bahalaşmasına səbəb olur. Bizim indi bax apardığımız həmin o demək ekspert hesablamalarına görə Azərbaycanda demək ki, ümumi əmtə məhsul bazarlarında təxminən 16%-in üzərində bir bahalaşma yaşanıbdır. Bu demək ki, baş veribdir sentyabr dövründə. Və əgər biz demək ki, bu göstəriciləri nəzərə alıb ümumi istehlak bazarındakı qiymətlərin səviyyəsini ölçmək istəsək, o zaman ümumi istehlak bazarlarında demək ki, 13% təxminən bahalaşma demək ki, qeydə alınır. Və onu da nəzərə almaq lazımdır ki, demək ki, ötən ilin mart ayından başlayaraq Azərbaycanda orta aylıq əmək haqqı göstəricisi demək ki, 19 manata yaxın azalıbdır. Təsəvvür edeyim, mart ayında orta aylıq əmək haqqının göstəricisi ilə bu il, deyək ki, sentyabr ayının əvvəlinə olan demək göstəricini biz müqayisə eləsək, orta aylıq əmək haqqı göstəricisini biz müqayisə eləsək, o zaman məlum olur ki, Azərbaycanda orta aylıq əmək haqqı göstəricisi 19 manat və yaxud da 3%-ə yaxın azalıb. İndi 13%-in üzərində bahalaşma faktı. O bir tərəfdən də orta aylıq əmək haqqı göstəricisinin demək ki, 3% azalması farklı. Biz əgər bunları müqayisə eləsək, o zaman məlum olur ki, ölkədə təxminən əhalinin həyat səviyyəsi bir 15-16%-in üzərində pisləşir. Bizim bu hökumətin bu yaxınlar, o bahalaşma ilə bağlı verdiyi qərar əhalinin həyat səviyyəsini çox kəskin şəkildə pisləşdiyi bir dövrdə qəbul olunur. Nəvət bəy, biz işləyən pensiyaya təqaüd alan insanlar haqqında danışıq bu bahalaşmanın təsirini. Bəs işləməyən bu işsiz qrup xeyli sayda insan vətəndaş var ki, bu bahalaşmadan daha ciddi çətinlik çəkəcəklər, hətta çox azınacaqlı bir duruma düşəcəklər deyərdim. Bu insanların taleyi necə olacaq? Ümumiyyətlə, ölkədə maraqlıdır. Yoxsulluğun, işsizliyin səviyyəsi nə dərəcədədir? Və bu qonşu ölkələrlə müqayisədə biz irəlidəyik, yoxsa geridəyik? Demək ki, əvvəla mən Azərbaycan hökumətinin demək ki, bu bir neçə gün əvvəl elektrik enerjisini və təbii qazın qiymətlərinin bahalaşdırılmasına qədər olan vəziyyəti izah elədim.
ki onu göstermeye çalıştım ki Azerbaycan'da hayat seviyesi çok keskin şekilde pisleşir. Ve belə şəraitler bir kayda olarak normal hükümetler, halkın hayatını, dolanışını düşünen hükümetler bir kayda olarak növbəti bahalaşma dalgasının yaradılmasında değil, əhalinin hayat seviyesine yaxşılaşdırıcı təsir göstərən əmək haqlarının, pensiyaların, sosial müavinətlərin artırılması haqqında qərar qəbul edir. Amma biz gördük ki, hələ ki bu haqda konkret bir qərar yoxdur. Ancaq biz gördük ki, həyat şəraitinin bu dərəcədə pisləşməsinə baxmayaraq, Azərbaycan hökuməti elektrik enerjisinin və təbii qazın əhaliyə satış qiymətlərinin kəskin artırılması ilə bağlı növbəti bir qərar verdi. Demək ki, bunu mən qısa şəkildə, indi hamının xəbəri var, qısa şəkildə, ümumiləşdirmiş şəkildə deyim ki, misal üçün, əhaliyə elektrik enerjisinin satış qiymətləri, demək ki, 14.3, 28.6% aralığında, demək ki, təbii qazın əhaliyə satış qiymətləri isə, demək ki, 20% ilə 100% arasında bahalaşdırılır. Bax, əhaliyə elektrik enerjisinin və təbii qazın satış qiymətlərinin bu dərəcədə bahalaşdırılması demək ki, əhalinin o ağırlaşmış sosial vəziyyətinə növbəti bir zərbədir. Amma bu birbaşa zərbə olacaqdır. Dolayı zərbə də var. Dolayı bu pisləşdirici təsir isə onunla bağlıdır ki, elektrik enerjisinin həm ticari, həm də yerdə qalan sahələrə, eləcə də sənayi, kənd təsərrüfatları ümumiyyətlə iqtisadiyyatın digər sahələrinə satış qiymətlərində də demək ki, bahalaşma haqqında qərar qəbul olunur. Misal üçün, ticarətə elektrik enerjisinin satış qiymətləri demək ki, 22%, digər sahələrə satış qiymətləri də harbisa 11%. Yaxud da təbii qazın, deyək ki, sənayi və kənd təsərrüfatına satış qiymətlərində 10%, istilik təchizat sisteminə satış qiymətlərində demək ki, 27% bahalaşma haqqında qərar qəbul olunur. Bəli, 13 qəpikdən 17-10'da bir qəpiyə qaldırılır. Bax, sözümün canı bunların ibarəti ki, ticarət sektoru, ictimai yaşə sahələrlə, ümumiyyətlə istehsal sahələrlə, o satılan elektrik enerjisinin və təbii qazın qiymətlərinin artırılması ilə bağlı verilən qərarlar, məhsulların qiymətlərinə, bax, bayaq mənim o sadaladığım yüksək bahalaşma dövrünü yaşayan məhsulların qiymətlərinə növbəti bir artırıcı təsir göstərəcək. Bu isə dolayı şəkildə əhalinin həyat səviyyəsinə pisləşdirici təsir göstərəcək. Deməli, Azərbaycan hökumətinin elektrik enerjisinin və təbii qazın bu lap sonuncu dəfə artırılması ilə bağlı qəbul elədiyi qərarlar əhalinin həyat səviyyəsinə həm birbaşa, həm də dolayı şəkildə təsir göstərəcək. Əlbəttə, demək ki, bu ölkədə yaşanan hazırki bahalaşma şəraiti heç şübhəsiz ki, demək ki, Azərbaycanda yalnız işləyən əhalinin deyil, işləməyən əhalinin də həyat səviyyəsini çox ağırlaşdırıcı təsir göstərəcək. Açığı, indi bunu biz ehtimal edirik. Onu zaman göstərəcək həm də ki, deyək ki, dövlət başçısının əmək haqlarını və pensiyaların artırılması ilə bağlı bir qərarı elan olunur. Amma bilirsiniz, o qərarın faktiki təsir dairəsi nə qədər olacaq, onu zaman göstərəcək. Amma bunu deputatlar özü istəyən çox önəmli bir sərəncam kimi vurğulayırlar ki, bu əhalinin sosial durumunun yaxşılaşdırılmasına təsir edəcək. Şamu bəy, indi bunu bizim millət vəkilləri danışırlar. Amma millət vəkilləri bilirsiniz, sanki əhalinin gözünə kül üfürən bir mövqədə çıxış edirlər. Misal üçün, millət vəkilləri olmayan bir şey haqqında, bax, bu günləri həmin o prezident fərmanının təsiri nə olacaq, onu heç kəs bilmir. Bunlar görürsünüzmü? İmumiləşdirilmiş, imumi. Yəni, belə daha təxmini mülahizələr irəli sürürlər. Yəni, reallıqdan uzaq vəziyyət. Amma ortalıqda, demək ki, ərzaq, qeyri-ərzaq məhsullarının, enerji növlərinin, qiymətlərinin bahalaşdırılması ilə, özü çox kəskin şəkildə bahalaşdırılması ilə bağlı faktlar var. Millət vəkilləri, millət vəkili olsaydı, həqiqətən də onlar təmsil elədikləri
o dairelerde yaşayan insanları düşünen olsaydılar, onlar faktlardan çıxış eləməliydiler. Əvvəlcə bu faktlardan çıxış eləməliydiler. Bunun əhalinin həyat səviyyəsinə, deyək ki, ölkənin qeyri-neft sektoruna ağırlaşdırıcı təsirli gərək üzə çıxaraydılar. Bundan sonra dövlət başçısının, deyək ki, maaşların və pensiyaların artırılması ilə bağlı o fərmanı konkret qüvvəyə minəndən sonra və onun təsir dairəsinin nədən ibarət olacağını biləndən sonra gərək o haqda danışaydılar. Bunlar sanki bu günlərin əhalinin həyat səviyyəsinin pisləşdirən halları qoyublar bir tərəfə, faktiki olaraq olmayan bir şeydən danışırlar. Biz dəfələrlə bunun şahidi olmuşuq ki, həmişə bahalaşma həyata keçirilib, ardınca pensiya və əmək haqlarının artırılması ilə bağlı qərar verilir. Amma normal ölkələrdə, yaxud da normal şəkildə bu tərsinə olmalıdır. Misal üçün, hökumət deyək ki, bu və ya digər səbəbdən hesab eləyibsə ki, elektrik enerjisinin və təbii qazın qiymətlərinin artırılması ilə bağlı belə zəruri addımlar atmaq lazımdır. O zaman həyat səviyyəsini qorumaq onun birinci dərəcəli vəzifə borcudur. Gərəkirdir ki, pensiya və əmək haqlarının artırılması haqqında fərman imzalasın. Ondan sonra demək qiymətlərin bahalaşdırılması istiqamətində fərman verilməlidir, qərar verilməlidir. Fikrim aydındır mı? Aydındır. Yəni, demək Azərbaycanda çox təəssüflər olsun ki, bunlar həmişə demək ki, tərsinə addımlar atılıbdır və nəticə itibarilə də Azərbaycanda həyat səviyyəsi günü-günlə pisləşib. İndi orta aylıq əmək haqqı səviyyəsinin təxminən 2.2% artması ilə bağlı Dövlət Statistika Komitəsinin ortada bir açıqlaması var. Amma pensiyaların, sosial müavinətlərin nə qədər artması ilə bağlı bir fikir yoxdur ortalıqda. İndi açıqı mən dövlət başçısının deyək ki, o sərəncamının nə olacağını bilirəm. Amma mən onu çox yaxşı bilirəm ki, deyək ki, növbəti ilin əvvəlindən bunlar çox böyük ehtimalla həmin o sosial müavinətlərin, pensiyaların indeksləşdirilməsi ilə bağlı bir qərar verəcəklər. Olsun ki, indi biraz fərqli məzmunda kəsb eləsin həmin o dövlət başçısının imzalayacağı fərman. Ola bilər. Amma mənim təsəvvür elədiyim ondan ibarət ki, deyək ki, o indeksləşmə ilə əgər bunlar işlərini bitmiş saysalar, o zaman nə baş verəcəkdir? O baş verəcəkdir ki, ölkədə pensiyalardır, sosial müavinətlərdir. Bunlar da elə ən yaxşı halda təxminən 2-3% arasında artacaq ki, bu da açığı o yaralı barmağa məlhəm sayıla bilməz. Yəni, ölkədə bahalaşmanın səviyyəsi çox böyük sürətlə və çox böyük rəqəmlərlə ifadə olunur. İndi onların təsirini neytrallaşdırmaq, əhalinin həyat səviyyəsini heç olmayıb, deyək ki, əvvəlki o həddə səviyyə qaldıra bilməkləri ötürü çox iri maaş və pensiya artımları haqqında qərarlar verilməlidir. Misal üçün, mən təxmin edirəm ki, elektrik enerjisi, yəni mənim fikrimcə nə cür olmalıdır? Elektrik enerjisinin və təbii qazın elə bu son vaxtlar artırılma faizlərinə uyğun şəkildə heç olmaya bunlar qərar qəbul edəsindən. Yaxud da mən bayaq demək ərzaq məhsullarının əhalinin öz qida rasionunda tez-tez istehlak elədiyi, istifadə elədiyi məhsulların o yüksək bahalaşma faizləri ki var, həmin o bahalaşma faizlərinə uyğun şəkildə heç olmaya əmək haqqı və pensiyaların, sosial müavinətlərin artırılması ilə bağlı sərəncam imzalanmalıdır ki, əhalinin həyat səviyyəsinə o bahalaşmanın pisləşdirici təsirini neytrallaşdırmaq mümkün olsun. O ki, qaldı, deyək ki, başqa ölkələrdə bu nə cürdür? Başqa ölkələrdə bu cür biabırçılıqlar yaşanmır. Mən açıqı təsəvvür edə bilirəm ki, qonşu Rusiyada, yaxud deyək ki, Qazaxıstanda, yaxud elə bizim qonşu Gürcüstanda, hətta Belarusiyanın özündə əhali bilirsiniz, həmin hökumətin başına hansı oyunları gətirər, əgər bu dərəcədə həyat səviyyəsində pisləşdirici təsir göstərən qərarlar alınarsa. Mənə elə gəlir ki, onun altından çıxmaq çox çətindir. Və bir də sizin bayaqçı sualı qısımdan unutmamışam. İndi deyək ki, ölkədə təxminən 1.7 milyon nəfər əmək qabiliyyətli, daha doğrusu bir muzlu işçi çalışır. Demək ki, halbuki təxminən 5 milyon nəfərin üzərində əmək qabiliyyəti əhali var Azərbaycanda.
O zaman çox təbii şəkildə belə bir sual ortalığa çıxır ki, deyək ki, əmək haqlarının artırılması ilə bağlı qərar qəbul olunacaqsa, bəs əmək qabiliyyətli o yerdə qalan təxminən nə qədər oldu? 3.3 milyon nəfər əhalinin aqibəti necə olacaq? Bax, həmin o əmək qabiliyyətli insanlar ki var, indi hökumət onların hərəsini bir məşğuldur adı altında, deyək ki, hansısa bir qravada yerləşdirib. Bəs yaxşı, onlar ümumiyyətlə dolanışıq necə olacaq? Axı, onlar əmək haqları almırlar ki, fikirləşəsən ki, bu əmək haqqı artımlarının bağlı qəbul olunan qərarlar onlara da şamil olacaq. Buna görə, qaranlıqdır, o sualların hamısına cavab vermək mümkün deyil. Yəni, bu mənada cavab vermək mümkün deyil ki, dövlət başçının əmək haqlarının və pensiyaların artırılması ilə bağlı qəbul edəcəyi qərarların o kateqoriya insanlara şamil olunacağını demək çox çətindir, mümkün də deyil. Yəqin ki, onlar elə o vəziyyətdə qalacaqlar. Neymət bəy, bilirsiniz ki, bu SOKAR-ın müşahidə şurası yaradılıb ilin əvvəlindən SOKAR-ın idarə edilməsi və nəzarət edilməsi üçün bu müşahidə şurasının rəhbəri də İqtisadiyyat Naziri Mikayıl Cabbarovdur. Eyni zamanda bilirsiniz ki, Tarif Şurasının rəhbəri də odur. Bax, maraqlıdır. Azərqaz İstehsalat Birliyinin baş direktoru belə bir açıqlama verir ki, dövlət asılılığından qurtarmaq üçün bu müəssisələri biz qiymətləri artırmağın səbəbi bir kimdə onu qeyd edirik ki, dövlətə əlavə bir yük düşməsin. Bax, maraqlıdır. Azərqaz niyə zərərlənir işləyir ki, dövlətə də yük olur? Bəs bu yaradılan müşahidə şurasının nəzarəti düzgün yerinə yetirmir mi ki, bu zərərin olub olmadığını aydınlaşdırsınlar? Əvvəla Şamo bəy, bu sorucu eləcə də ondan əvvəlki qiymət artımları ilə bağlı Azərbaycan hökumətinin ağına batan bir izahı heç zaman olur. Bunlar, misal üçün, hökumət qiymət artımlarının qurultayı şurasının dili ilə belə izah edir ki, bunlar bir şirkətlərin, tutar ki, Azərqazın, Azərışığın dövlət büdcəsindən demək o üzərində düşən yük azaltmaq məqsədi ilə edirlər və məqsədləri də deyək ki, dövlət büdcəsinin üzərində düşən yükü azaltmaqdır. Amma bunlar çox absurd məsələlərdir. Mən yaxşı xatırlayıram, səhv etmirəmsə 2007-ci ildə demək ki, Azər enerjidə, yəni işığın qiymətlərinin təxminən olaqlı bir 3 dəfə artırılması ilə bağlı qərar verilmişdi. O vaxt hökumət bilirsiniz hansı izah verdi. O vaxt izah eləmişdi ki, biz elektrik enerjisinin bu qiymətlərinin qaldırılması ilə gəlirlərimizə artıracaq və həmin o gəlirləri investisiya edəcəyik energetika sektoruna və day bizim dövlət büdcəsindən əlavə vəsaitlərə də ehtiyacımız olmayacaq. Bax, fikir verin, görün üzərindən nə qədər keçdi. Və dövlət büdcəsi ilə əgər Azər enerjinin, Azər işığın münasibətlərinə, o maliyyə pul axınlarına diqqət eləsəniz, görəsiniz ki, demək ki, bu şirkətlərin, bu dövlət şirkətlərinin dövlət büdcəsindən alıb qoya bilmədiyi o qədər vəsaitlər var ki, və həmin o alıb yığdıqları borç hesabına dövlət də əməlli başlı borçlarıdır. Ona görə bunların açığı, eləcə də bax, indiki dövrdə qiymət artımına verdikləri bu izahatların heç biri doğru deyil. Və təbii ki, bu niyə belə olur? Bu sadəcə olaraq birisinin bəhanədir. Mən bunu belə qiymətləndirərdi bir üçün növədə ki, demək ki, bunlar Tarif Şurasının simasında o bahalaşmanı hansısa bir formada izah etməyin gerçək əsasını tapa bilmirlər, məcbur olub bəhanələr uydururlar. Misal üçün, deyək ki, SOKAR dövlət neft şirkəti demək ilin əvvəlində dizelin və benzinin qiymətlərini artırarkən izah eləmişdi ki, biz bu qiymətləri artıracaq, amma təxminən 2 ildən sonra dizelin keyfiyyətinin yaxşılaşdırılması ilə bağlı addımlar atacaq. Bax, görürsünüz, bunlar o qədər absurd izahatlar vermək sahəsində ixtisaslaşıblar ki, Azərqazın, tutaq ki, qazın qiymətlərinin artırılması ilə bağlı verdiyi izahat da elə həmin o bəhanələrin davamıdır. Və mən burada, deyək ki, ilk dəfə olaraq sizin üçün mən bunu açıqlaya bilərəm.
demek ki gazın ve elektrik enerjisinin pahalaştırılmasıyla bağlı seslenen fikirler absürttür. Ötüşmek mümkünüydü. Ben priz olarak demek ki bunu doğru sayıram ki, hakikaten de deyelim ki, dövlət büdcəsindən asılılığa son koymak istiyorlarsa, belə təsərrüfat hesablı bir sistem şəklində öz gəlir xərclərini karşılayan bir şirkət halına düşmək istəyirlərsə, bunu gərək indiyə qədər olan devirdə Azərbaycan hökuməti eləyəyir. Bunlar görür neçə illərdə hakimiyyətdədir. Bak, təsəvvür edeyim, görür neçə 30 ilə yaxın bir dövr. Əgər 30 ilə yaxın bir dövrdə bu tali güclü məsələni, bak, o şirkətin normal şəkildə fəaliyyətinin təmin olunması istiqamətində gərəkən adımlar atılmıyorsa, siz necə düşünürsünüz? Düşünə bilirsiniz ki, 2-3 ilə o işin ötəsinə gələ bilərlər bunlar. Heç mümkün deyil. İndi mən sizə başqa bir məsələni demək istəyirəm ki, misal üçün, ötən illə müqayisədə bu il Azərbaycanın ixrac elədiyi mallar 42% bahalaşıb. İxrac etdiyimiz, bak bu il ixrac etdiyimiz malların bahalaşmasından, yalnız bahalaşmasından 6.4 milyard manat gəlir gözləşmiş. Yanvar, demək ki, avqust dövründə. Yanvar-avqust dövründə Azərbaycan ithal elədiyi malların bahalaşmasından isə əlavə olaraq 2.3 milyard manat qazanır. Bak, üst-üstə gələk. Demek ki, ixrac olunan malların satışından, bahalaşmasından yanvar, bu ilin yanvar avqust dövründə demek ki 6.4 milyar ithal elədiyimiz malların demek ki, bahalaşmasından isə 2.3 milyar manat qazanç götürmüşük. Demek ki, yalnız bahalaşma hesabına, ithal və ixrac olunan malların hesabına Azərbaycan 8.7 milyar manat qazanç götürür. Bu, xalis qazançdır. Yəni, elə ki, ötən ilki o qiymətlərlə müqayisədə bu il bahalaşmadan bizim əldə elədiyimiz əlavə qazancdır. Bax, yəni biz bir halda ki, bu qədər qazanc əldə eləmişik və o qazancda bilirsiniz də, onun 95%-dən çoxu, bəlkə də 97-98% neft sektorundan, neftin və təbii qazın satışından daxil olan gəlirlərdir. O zaman, yəni burada bu qədər əlavə vəsait əldə olunubsa, o zaman bunların ölkə daxilində hökumətin, deyək ki, enerji daşıyıcılarının qiymətlərinin artırılması ilə bağlı əlavə qərar qəbul eləməsinə ehtiyac yox idi. Fikrim aydındır, nəyi demək istəyirəm? Aydındır. Yəni, Azərbaycanın bahalaşma hesabına gəlirləri o qədər çoxalıb ki, bu enerji daşıyıcılarının qiymətlərinin artırılması ilə bağlı əlavə qərar qəbul eləməyə ehtiyac yox idi. Amma Azərbaycan hökuməti, deməli, bununla bağlı belə bir qərar qəbul elədi. Mənə belə gəldi ki, bunu belə çox ciddi şəkildə əsaslandırmaq mümkün deyil. Bunu indi doğrusu izah edirlər ki, dünya bazarlarında bir argumentdə bundan ibarətdir, yeri gəlmişəm. Hökumətin gətirdiyi bir argumentdə bundan ibarətdir ki, demək dünya bazarlarında qazın təbii qazın qiyməti qalxıb. Ona görə biz təbii İkinci qazın... argumentlər də var, hətta ki, istehlakçı sayının artmasına görə. Bəli, indi, amma ən ciddi argument kimi indi bunu deyirlər, o istehlakçı sayının artması, onlar hamısı... Bilirsiniz, hamısı bəhanədir. Bunların heç birində bir argumenti yoxdur. Açığı bilirsiniz, mənim bir dostum var. Bu bahalaşma ilə bağlı qərarı eşidib, deyir, oxudum. Oxuyanda ki, dünya bazarlarında, hələ oxuyub, deyir, başa çatmamışam. Deyir, oxudum ki, dünya bazarlarında təbii qazın qiymətlərinin artmasına görə hökumət təbii qazın qiymətlərində dəyişiklik eləyib. Deyir, mən ilk baxışdan fikirləşdim ki, yəqin qiymətlər aşağı saldılar bizdən. Deyirib, sən niyə elə fikirləşdin? Mənə izahı bu oldu ki, axı deyir, biz xarici bazarlara təbii qazın satışından çoxlu pul qazanmışıq. Fikirləşdin ki, normal insan məntiqi deyir, onu deyir ki, biz orada əldə elədiyimiz qazancın bir hissəsinə ölkə daxilindəki əlavə xərclərimizi kompensasiya edə bilərik. Bax, fikir verirsinizmi? Normal insan düşüncəsi də Azərbaycan hökumətinin bugünkü şəraitdən çıxış edərək verdiyi o bahalaşma qərarlarına belə normal bir izah don qeydirə də bilmir. Ona görə Azərbaycan hökumətinin bahalaşma ilə bağlı gətirdiyi izahatlar, verdiyi izahatların demək ki, tənqidə dözümü yoxdur. Və açığı demək ki, burada mən növbəti bir məsələyə toxunmaq istəyirdim. Demək ki, təbii qazın
bu kıymetlerinin pahalaştırılması, eleci de elektrik enerjisinin kıymetlerinin pahalaştırılması meselesinde. Burada bir mesuliyetsizlik derhal, o idare etmede başarısızlık, yahut da monopol mövgelerden suistifade, yahut da korrupsiye meydan açan sebeplerin üzerine ben gelmek istedim ki... Üstüyüm, Nemet Bey, bu kararın arkasında diye bir korrupsiye məqsədi var mı ki, elbette, memurların bundan bir istifade istiyor olsun? Elbette, ben elə onun üzerine aydınlık getirmek istedim ki, axı Azərbaycan hükümeti ne için? Ta ki bunun xərcləri artıbsa, o xərcləri karşılamağın yolu yalnız qiymətləri pahalaşdırmaqdan ibarət deyil ki, hazırki qiymətlərin artırılması ilə bağlı qəbul olunan qərarların mahiyyətinə fikir verəndə dərhal diqqəti o cəlb edir ki, Azərbaycan hökuməti elə bir ki, özünün o monopolist kimi aparır. Elə bir ki, Azərbaycanda yalnız qiymətlərin hesabına özünün deyək ki, hansısa problemləri varsa onları həll eləmək istəyir. Axı, iqtisadçılar az çox iqtisadi təfəkkür, təsərrüfatçılıq haqqında təsəvvürü olan hər kəs yaxşı bilir ki, demek ki, o xərcləri azaltmağın qənaət yolları da var. Misal üçün, sənin xərclərin şişibsə, o zaman zəhmət çək, maya dəyərinin aşağı salınması istiqamətində addımlar at. Əgər yaxşı bir təftiş aparılsa, Azərqazda, Azərenerjidə, demek ki, orada qiymətləri süni şəkildə, özü çox kəskin şəkildə süni demək, bağlaşma hallarda olması üzə çıxacaqdır. Yəni, bu bir mənalı şəkildə korrupsiyadan xəbər verir. Ona görə çox təəssüflər olsun ki, Azərbaycan hökuməti həmin o şirkətlər üzərində elə bir nəzarət sistemi, bu şirkətdə elə bir idarə etmə sistemi tətbiq edə bilməyib ki, orada heç olmayan maya dəyərinin aşağı salınması imkanları araşdırılsın, üzə çıxarılsın və bu hesaba şişmiş xərclərin demək arad azaldırması istiqamətində konkret nəticələrə nail olsun. Ona görə də mən düşünürəm ki, Azərbaycan hökumətinin Tarif Şurasının simasında qiymət artımına o qeydirtmək istədiyi don bəhanədir. Onun heç bir ciddi iqtisadi və sosial əsası yoxdur. Müşahidə Şurasından bağlı bir fikrinizi bildirmədiniz, Nemət bəy. Mənim sualımda diqqət etdinizsə, sokağın üzərində nəzarəti həyata keçirmək üçün Müşahidə Şurasının yarandığını qeyd etdim. Bəs bunların bu nəzarəti həyata keçirmələri necədir ki, bu belə deyək, Azərqaz zərərlə işləyir? Tam doğru deyirsiniz. Şamo bəy, üzrünü sayın, mən diqqətsizlik elədim bu suala görə. Doğrudan da Azərbaycanda Müşahidə Şurasının bir nəzarəti təşkil olunubdur. Tək sokaqla bağlı deyil, geri gəlmişəm bir investisiya şirkəti yaradıb. Bəli, investisiya holdingi. 17 dövlət şirkəti onun tərkibində idarə etməsinə verilir. Bax, həmin dövrdə o investisiya holdingi yaradılanda misal üçün nəyi planlaşdırmışdırlar? Onu planlaşdırmışdırlar ki, iri dövlət şirkətlərinin investisiya olan ehtiyaclarını qiymətləndirəcəklər, öyrənəcəklər və əlavə investisiyaların Azərbaycanda cəlb olunması istiqamətində konkret addımlar atacaqlar. Amma Azərbaycanda deyək ki, bu ilin yanvar-sentyabr dövründə biz baxıb görsək, məlum olur ki, Azərbaycan investisiya qoyuluşlarının həcmində təxminən 8-9% həcmində azalma var. Demək ki, investisiya holding də investisiyaların cəlb olunması istiqamətində konkret nəticələrə nail ola bilmədi. Yaxud da Müşahidə Şurasının sokaq üzərində nəzarəti. Ha, biz indi bax, bu son vaxtlar baş verənləri nəzərdən keçirsək, misal üçün buradan hansı nəticə çıxır? O nəticə çıxır ki, Müşahidə Şurası sokarın, o cümlədən Azərqazın, o cümlədən deyək ki, Azərenerjinin üzərindəki o müşahidə missiyasını məhz bu şəkildə həyata keçirə bildim. Onlar da nəticə etibarilə demək ki, vəziyyətdən çıxış yolunu bağlaşmada gördürər. Bax, misal üçün, bu ən ümumi şəkildə mənə elə gəlir ki, o demək ki, indiki İqtisadiyyat Nazirinin deyək ki, rəhbərliyi ilə o Müşahidə Şurasının fəaliyyətini verilən qiymətdir. Yəni, onlar haradan baxırsınızsa bax, onların fəaliyyəti bundan ibarət olub ki, belə çıxır ki, bunlar demək ki, bu sahədə yığılıb qalmış o problemləri həll etməyin yolunu bağlaşmada görürlər. Halbuki, onlar daha geniş spektrli, demək ki, müşahidələr aparmalı, təhlilləri həyata keçirməli və daha, demək ki, sosial vəziyyətə o uzlaşma nöqteyi nəzərindən daha adekvat addımlar atmalıdırlar. Amma biz görürük ki, demək ki, bir tərəfdən enerji daşıyıcılarının qiymətlərinin kəskin bağlaşması yaşanır ölkədə. O bir tərəfdən həyat səviyyəsi kəskin şəkildə pisləşir ölkədə. Başqa bir tərəfdən baxırıq ki,
Vergilərin yükü əhəmiyyəti dərəcədə artır. Yeri gəlmişdən bu ilin yanvar iyul dövründə bizim apardığımız hesablamalar göstərdi ki, deməli bu il ərzində demək ki, yalnız gömrük komitəsində tətbiq olunan vergilərin yükü 16% artıb. 20% ötənilir. Təxminən 50% üzərində vergi yüklərində artım müşahidə olunur. Heç şübhəsiz ki, oradakı vergi yükünün artımı qiymət artımları şəklində daxili bazarlarda da əlavə bahalaşma dalğası yaradır. Yəni sözümüz yəni bundan ibarətdir ki, həmin o müşahidə şurasının müşahidəçiliyi qiymət artımında özünü göstərir. Və mənə elə gəlir ki, buna heç bir halda müsbət demək qiymət vermək üçün əslində prezident olaraq həmin o qurumların Azərqazi, Nazər Enerjinin Azərsunun SOKAR'ın fəaliyyətini tənqid edəndən sonra yaratmışdı həmin müşahidə şuralarını ki, bu qurumlara nəzarət etsin, normal şəkildə fəaliyyət göstərsinlər. Bəli, Şamu bəy, o demək ki, ümumi müşahidə şurasının nəzarətçiliyinin nəticələri bunlar ibarətdir. Həyat səviyyəsinin pisləşməsi ilə müşahidə olunur, investisiyaların azalması ilə müşahidə olunur, ölkədə çox kəskin şəkildə bahalaşma ilə müşahidə olunur. İndi mən demirəm ki, tam şəkildə bu bahalaşmanın o tövsiyə və təkliflərini ancaq o müşahidə şurası verir. Amma mən əminəm ki, İqtisadiyyat Nazirliyi bu məsələlərdə yəqin ki, xüsusi tövhəsi olubdur. Çünki onun səlahiyyətləri bilirsiniz də, xeyli dərəcədə artırılıbdır. Bəli, çox geniş və eşidirən bir personaya çevrilibdir. Yəqin ki, onun bu məsələlərdə demək ki, xüsusi rolu olubdur. Amma tək bununla məhdudlaşdırmağın tərəfində də deyirəm. Mən bilirəm ki, bugün ölkədə yaşanan bahalaşmada Dövlət Gömrük Komitəsinin, Nazirlər Kabinetinin, bütün Azərbaycan hakimiyyətinin məxsusi rolu var. Bu qədər. Çox sağ olun, təşəkkür edirəm Nimət bəy. Buyurun, Şamil bəy.